bu deyilən sirat elə insanın ruhundadır. İnsan öz daxili aləmində hərəkət eləyir. Riyadan ixlasa gedən yoldur, şirkdən batildən həqiqətə gedən yoldur, təkəbbürdən təvazuya gedən yoldur. Deyir, qiyamət günü günahla ağırlaşmış insanlar üzün tutar bəzi insanlara, deyər ki, kömək eləyin də mənə, bu yükü daşıyaq onu, günahla yüklənmişəm. Gəlin bu günah yüklərindən biraz götürün. Haqqundası adətən bizə yük kimi təqdim edir. İhtəmələ, boxtanən, deyir, bəzi insanlar ihtəmələ, götürdülər yükü, hansı yükü? Böhtan yükünü. Allah sanki haqqın nası yükə bənzədir. Mən nə edim ki, filan məqama yetişim? Bismillahirrahmanirrahim. Salam, hər vaxtınız xeyir olsun, əziz və hürmətli izləyicilər. 114 TV-nin efirində mənəvi dəyər proqramını izləyirsiniz. Bugünkü söhbətimiz Quran-ı Kerimdən bir ayənin təfsiri barəsində olacaq. Əksər hallarda elə Quran təfsiri barəsində proqram hazırlayırıq. Demək olar ki, hər kəsin dilində əzbər olan, hər gün namazlarda oxunan İhdinəs-sirat-əl-müstəqim. Bu sırat kəlməsi haqqında, onun təfsiri izahı haqqında söhbətimiz olacaq. Həm söhbətim dəyərli ilahiyyatçı alim və Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı Hacı Ramil Bədəlovdur. Salam, deyirəm Hacı sizi. Xoş gəlmişsiniz. Aleyküm, salam Oqtay müəllim. Mən də sizi xoş gördüm. Dəyərli izləyicilərimizi salamlayıram. Allah razı olsun sizdən. Dediyim kimi, sirat sözünün mənasına baxaq. Allahdan istəyirik, həmişə bizi doğru yola yönəlt. Və maraqlıdır ki, əksər müsəlmanlar bu sözün mənasını, sirat deyən kimi sirat körpüsü nəzərə gəlir, nəzərə çarpır. İstərdik ki, bu açıqlama verərsiniz buna. Təşəkkürlər. Əslində, gözəl bir sualdır. Həm də gün ərzində qeyd etdiyiniz kimi, namazlarımızda söylədiyimiz bir cümlədir. İlahi, bizi sirat-əl-müstəqim, düz yola yönəlt. Sirat Allahın yolu, bəndənin Allaha gedən yolu. Sirat adətən dünyamızda belədə də bir müsafir var, bir yol var da. Yol müsafirdən ayrıdır, amma bu deyilən sirat elə insanın ruhundadır. İnsan öz daxili aləmində hərəkət eləyir. Riyadan ixlasa gedən yoldur, şirkdən, batildən həqiqətə gedən yoldur, təkəbbürdən təvazuya gedən yoldur. İnsan daxilində sanki bir hərəkət edir və Rəbbinə qədər gedir, yetişir. Rəbbinə qədər yetişir. Al-liqa-ullah edir, belə deyim. Və bu sirat-əl-müstəqim hədisləri də bu mövzu haqqında toxundu. Bu belə bir yoldur ki, dağa gedən yoldur, adı yol deyil, zirvələrə qalxan yoldur. Ona görə əziz Allahımız Quranın kərində Tə'alov deyir, ucalun deyir, qalxun deyir, demir gəlin deyir, qalxın. Deməli, insan sirat-əli müstəqimdə qalxır və Allaha tərəf hərəkət edir və Rəbbinə tərəf gedir. Bu siratın iki dənə çətin tərəfi var, hədislərdə qeyd olunur. Bir tərəfi tükdən nazidir, yəni nə mənada bəzi vaxtlara həqqi, haqqı, həqiqəti tanımaq o qədər çətin olur ki, insan gələk dəqiq baxsın, diqqətlə baxsın, görə bilsin. Yəni, belə deyək, adi baxışla görə bilməzsən, diqqətlə baxsan, görə bilərsən. Bəzi insanların da etdiyi səhvlər bilgisizlik ucbatındandır, batili haqq görüb. Əmalıhum kəsərabın, Quran buyurur, bəzi insanların əməli ilğıma bənzər. Elə bilir, sudama ilğımdır, həqiqət deyil. İkinci çətin tərəfi də bu yolu getməkdir. Ona görə deyir, qılıncdan itidir, necə adam qılıncın üstü necə hərəkət eləmək olar ki, çətindir də. Yəni, sanki Allah bir mesaj verir ki, həm yolu tapmaq üçün, həm yolu getmək üçün, yolu tapmaq üçün diqqətə ehtiyac var, yolu getmək üçün iradəyə ehtiyac var. İnsan gələ əzimlə, iradəli olsun ki, o yolu hərəkət edib Rəbbinə tərəf gedə bilsin. Və o sirat-əl-müstəqim ki, cənnətdə deyilir, bir körpüdür, cəhənnəmin üzərindən keçirilir. O körpü elə buradan başlayır, o yol buradan gedir. İnsan bu dünyada əgər düz yolu tuta bilərsə, elə orada da iniyəcək, o yolda düz hərəkət edə biləcək. Ona görə səbbit əqdamənə, baxın, Allahım ayaqlarımızı möhkəm elə, bizə sabit qədəm elə ki, bu yolu keçə bilək, bu yolu gedə bilək, bu yolda hərəkət eləyə bilək. Və bu yolda, belə deyək də,
getmək üçün də ihdina sıratal müstəqim, sıratal ləzinə ənə amtə aleyhim deyir. Bu yol neymət verdiyin kəslərin yoldur. Yəni bu yolda kimlər gedir? Allahın neymət verdiyi kəslər bu yolda hərəkət edirlər və gedirlər. Başqa bir ayədə neymət verilən kəslərdən Allah söhbət açır, buyurur, mən yutin Allah və Rasul fə uləyəkə məalləzinə ənə amallah aleyhim mən nəbiyyinə və sıddiqinə və şuhədəyə və salihin və hasın uləyəkə rafiqə. Buyurur ki, neymət verilən kəslər dörddir, siddiqlər, nəbilər, salihlər, şahidlər və o kəslər Allahın neymət verdiyi kəslərdir və onlar sirat-ül müstəqimdə hərəkət edirlər və siz də onların arxasıca gedin və onlara rəfiq olun, onlara dost olun ki, gedib həqiqətə yetişə biləsiniz. Və o yolda da Allaha, o yol liqaullahla bitir, Allaha qovuşmaqla bitir və əziz Allahımız da Quran-ı Kerimdə Allaha qovuşmağın iki dənə şərtindən söhbət açır. Birini bir ayda buyurur ki, kim salih əməllərin yiyəsi olsa bir, ondan sonra da buyurur ki, Allaha şirk qoşmasa, yəni həm ixlaslı olsa, həm salih əməllərin yiyəsi olsa, belə olduğu təqdirdə liqaullah yetişərsən Allah var. Düzdür, sonda hamı qeyb Allahla qovuşacaq, Allahla görüşəcək, bəziləri calalı ilə, bəziləri camalı ilə. Bəziləri cənnətlə, bəziləri cəhənnəmlə, bəziləri rəhmət sifəti ilə, xas rəhməti ilə, bəziləri zu intiqamla, intiqam alan Allahla görüşəcək. Bəziləri əfuv Allahla görüşəcək, səddar Allahla görüşəcək, bəziləri Allahın o qəzəbinə tuş gələcək. Yekun liqadır, amma kim hansı sifətlə liqa edir? Cəlalullahla, cəmalullahla, Allahın cəlalı ilə yoxsa cəmalı ilə? Bu siratdə əgər düzgün addım ata bilsə, qeyb Allahın cəmalı ilə görüşərik və Allahın ruhən, mənən qovuşmuş olarıq. Bu məsələnin bir tərəfidir ki, amma bu yolda bir neçə dənə məsələ var. Baxın, insan ki, bir yola gedir, bir yola çıxır. Birinci gələ yol uzun olsa, adamda gələ bir əzm olsun, iradə olsun. Bəzi vaxtlar insan yolun uzunluğunu görəndə bir, ay Allah, mən bu necə geyəcəm? Deməli, əzmi yoxdur, iradəsi yoxdur. Deməli, nə lazımdır birinci etapda, birinci mərhələdə? İnsanın böyük bir ruhu olmalıdır. Böyük bir də ruhiyyə malik olmalıdır, iradəli olmalıdır. Sınmamalıdır, yıxılmamalıdır. La təxuzuhu lə'umətə la'im. Danlayan insanın danlığı onu yolundan saxlamamalıdır. Hər bir insan bir dənə buna biraz tərs baxan kimi ruhdan düşməməlidir. Həmişə motivasiyaya ehtiyaclı yaşamamalıdır. Daxilən özü-özünü motivasiya eləməlidir. İnsan Allahın bu yolun haqq olduğunu biləndən sonra ehtiyacı yoxdur, elə kənardan gəlib motivasiya eləsinlər. Hədəfin varsa, yol həqiqətdirsə, gerçəklikdirsə, get yolu vur. Bəyənməyən də olacaq, səni yıxan da olacaq, qabağında maniyələr də olacaq. Şeytan özü deyir ki, lə'əqudənlə, oturacam sirat-əl müstəqimdə. Dayanacam sirat-ı müstəqimdə. Şeytanın bir işi pisliyə dəvət eləmək, bir işi yaxşı işin qabağını almaqdır. Yaxşı işin qabağını almaq üçün siratda oturub. Ki insanları qoymur dinləməyə, o yolu getməyə. Deməli, birinci əzm lazımdır, iradə lazımdır. Bu bir məsələ. İkinci, adam biraz ki uzun yola çıxdı. Məsələn, Ərbəyin səfərində görsən gedənlər neyinir? Adı ayaqqabısını da neyinir? Biraz yüngül ayaqqabı seçir. Paltarını da biraz nazik geyinir ki, bir növ çətinlikləri olmasın da yolda rahat gedə bilsin. Yüngül giyinir paltarın ki, rahat giyilə bilsin. İnsan ağırlaşanda yolda nə inəyə bilmir? Çox da hərəkət edə bilmir, çox da gedə bilmir. İkinci məsələ budur, diqqət elədiniz. Ona görə də Quran-ı Kərimdə əziz Allahımız buyurur, Ələm nəşrah ləkə sadrak. Peyğəmbər sənə böyük bir ruh vermişik. Əzəmətli ruhun yiyəsisən. Düzdür. Və insan nə zaman ağırlaşır? Quran məntiqinə əsasən insan günah eləyəndə ağırlaşır. Ayəyə baxın, buyurur, İntəd o musqalətun ilə ximliha. Buyurur, Və la yuhməlu minhu şey. Allah buyurur ki, musqalə siqlət sözündən götürülüb, səqil. Quran hədisdə var, İnni tarikun fikumus səqəleyn. İki dənə ağır yük qoyub gedirəm. Biri Quranda, biri nədir? Əhl-i beytdir. Siqlət ağırlığa deyirlər. İnna sənulqə aləyəkə qəulən səqilə. Peyğəmbər, biz sənə səqil sözlər verdik, ağır sözlər verdik. Mən insanlara görsən də boş-boş danışar, bekar-bekar danışar. Sözün çəkisi yoxdur, ağırlığı yoxdur. Siqlət budur ki, ağır sözlər verdik. Xulasa, siqlət yəni ağırlıq. Allah bəzi insanlara deyir ki, bir günahla ağırlaşmaq var. Bir də var mənən, ruhən, yaxşı mənada möhkəmlənmək var. Deyir, günahla ağırlaşanlar. İntəd o musqələ. Musqələ yəni ağırlaşmış insan.
Deyir, qiyamət günü günahla ağırlaşmış insanlar üzün tutar bəzi insanlara. Deyər ki, kömək eləyin də mənə. Bu yükü daşıyaq onu. Günahla yüklənmişəm. Gəlin bu günah yüklərindən biraz götürün. Allah deyir ki, in ted'u muskalatun ila himliha. Əgər o günahla yüklənmiş, ağırlaşmış bir insan üzün tutsa bəzi insanlara ki, gəlin kömək eləyin, bu yükümdən biraz götürün. Bu ağırlığımdan biraz siz də götürün. Deyir, onlar götürməzlər. Zaqurba, hətta qohum olsa belə götürməz. Ayə budur ya. Deyər, mən sənin günahımı necə götürüm ki? Özüm də sənin günündəyəm, məsələn. Sənin günahımı necə götürə bilərəm ki? Demək, günah insanı inir, ağırlaşdırır. Günah insanda, günahda belə bir yük var ki, insanı ağırlaşdırır. Ona görə Quranda bir ayə var, İstəqəltum ilələrd. Yerə yapışım qalmışsın, İstəqəltum. Yenə siqlət kəlməsini Allah deyir. Deyir, sizi çağırıram, gəlin, gəlmək istəmirsiniz, İstəqəltum. Yapışmışsınız yerə, yerdən qalq, o qədər ağırlaşmışsınız ki, yerdən qalxa bilmirsiniz. Bunun bariz ümumiyyəsi sübh namazında görmək olar. Bəzi insanlar deyir, azan verilir, belə zəng də çalınır, qalxa bilmirəm. Elə bir ağırlıq hiss eləyirəm, qalxa bilmirəm. Niyə? Çünki günahla ağırlaşım. Ona görə Peyğəmbərimiz hədisdə var ki, qəyyədət ki, zunubu ki. Bir nəfər şikayət edir ki, qalxa bilmirəm gecə, dedi, qəyyədət ki, zunubu ki. Günahların əl qolu zəncirləyib. Allahu əkbər. Ağırlaşmırsan, qalxa bilmirsən ki yerdən, yerdə yaşayırsan. Allah Quranda bu fissəmai rizqikum, ruzviz göydədir. Sən yer əhli deyirsən ki, yerə gəlmirsən ki, mənəvi səmalara pərvaz eləyəsən. Amma deyil, işim qalmırsan yerdə, qalx göylərə, fissəmai rizqikum, ruzviz sizin səmalardadır, siz ərşin övladısınız. Dünyaya gəlmirsiniz ki, ərşə pərvaz eləyəsiniz. Niyə dünyada ilişim qalmırsınız? O sirat da ərşə pərvazdır, sirat da ərşi ucalmaqdır. Rəbbi və tərəf getməkdir, Allaha tərəf hərəkətdir. Xülasə, günah insanı ağırlaşdırır. Bir maniyə günahdır. Günah insanı ağırlaşdırır. İkinci maniyə nədir? İradənin əzmin olmaması. İkinci budur. Üçüncü də adamın gələk yükü olmasın, çox olmasın. Bəzi vaxtlar əlavə yüklər çoxalanda adam nə bilmir, səfərə yola çıxa bilmir. Məsələn, Quranda bir ayə sizə deyim ki, əziz Allahımız, haqqundası adətən bizə yük kimi təqdim edir. İhtəmələ, boxtanən, deyir, bəzi insanlar ihtəmələ, götürdülər yükü, hansı yükü? Böhtan yükünü. Allah sanki haqqundası yükə bənzədir. Təsəvvürlə, belində yük, dağa çıxa bilərsən? Bətin, çətin. Belində yüklə. Adam neyinir? Adi məsələn, deyirsən, əyəqqabı biraz yüngül giyinirsən ki, bu dağa qalxa biləsən. İndi belində yüklərincə çıxacaqsan. Deməli, haqqunnas sanki bir yük. Günahlar bir ağırlıq, iradənin yoxluğu özü bir maniyə. Üç dənə söz dedim. Bu sırat əli müstəqimi getmək üçün bu üç dənə məsələdən neyinə məlisən, kənarlaşmalısan. Ona görə əziz Allahımız nə dedi? Ələm nəşrah ləkə sadraki, sənə böyük ruh verdik. Əzim, iradə, bu bir. Sonra nə deyir? Buyurur ki, وَوَدَعْنَا عَنْكَ وِزْرَكَ Səndən yükü götürdük. Əlləzi ənqaza zəhrəkə. Deyir, yük insanı niyər, bəzi yüklər deyir, insan belini qırır. Ənqaza zəhrəkə. Ənqaza zəhrəkəni, zəhr bel. Beli qıran yüklər. Deyir, Peyğəmbər, səndə haqqunnas yoxdur. Beli qıran yük yoxdur. Ona görə sən bu yolu gedə bilirsən. Hərəkət eləyə bilirsən. Diqqət elədiniz. Deməli, bu yolu getmək üçün həm İradə lazımdır bu sirata getmək üçün, həm əzm lazımdır, bu bir, həm günahdan qurtulmaq lazımdır, bu iki, həm də yükdən azad olmaq lazımdır, bu üç. İndi burada yeri var ki, sizə bir dənə hədis deyim, maraqlı hədis deyirəm sizə. Buyurur, təxaffafu təlhəqu, əmir el-müminin deyir, yüngülləşin ki, qovuşa biləsiniz. Təxaffafu, yüngülləşin, yükünüzü qoyun kənara, biraz ağırlaşmayın, yüngülləşin ki, bu mənada ya, O bir mənada insan gələ ağır bir insan olsun, bildim. Deyir, o yüklərdən yüngü dedin ki, təlhəqu, gedib qovuşa biləsiniz, məqsədə çata biləsiniz, bu sirat-ı müstəqim gedə biləsiniz. Çünki bu yol uzun yoldur. Əmir-ül-Mömin bir sözü var, deyir, ah, ah çəkir, min qilləti zat və boğduz səfər. Yol uzundur, azıqazdır. Allah. Azıqa nədir? Azıqa haqqıda Quran-ı Kərimdə ayə buyurur. Ayələr hədislə birbirinizi tamamlayır. Ona görə Quranı Əhl-i Beytdən ayırmaq olmaz. Əhl-i Beyti Qurandan ayırmaq olmaz. Ona görə Peyğəmbər də Əhl-i Beyti Qurandan ayırsınız, Kovsərdə məndən görüşə bilməzsiniz. Yaxşı. Əmir-ül-Müminindir, ah, min qilləti zat. Zat nədir? Azuqə. Deyir, azuqə az,
yol da uzun. Azuqa nədir? Allah Quranda buyurur, İndə xeyrə zad ət-təqva. Azuqa təqvadır. Ən gözəl azuqa təqvadır. Təqva azuqədir. İnsanın gələk təqvası olsun, qəlbin bir xofu olsun, günahdan çəkinə bilsin, buyruqları icra eləyə bilsin. Deməli, bu yolu getmək üçün təqvaya ehtiyac var. Bu bir. Bu yolu getmək üçün üç dənə şeyi, ünsürü kənara qoymalısan, bu iki. Amma bu yolu getmək üçün bir dənə yolu göstərənə də ehtiyac var. İndi ayələrlə izah versəm, görürsünüz ki, nişanına. Bələdçiyə ehtiyac var. Əziz Allahımız buyurur, ehdinə sıratəl müstəqim. İlahi, bizi bu sıratəl müstəqimə hidayət elə. Bu yadda saxladığınız. İkinci ayə. Və cəalnahum əyimmətən yəhdunə bi əmrinə. Mən imamlar qərar vermişəm ki, onlar yolu göstərirlər. Ayələr biri digərini tamamlayır. Deməli, bir imama ehtiyacın var, peyğəmbərə ehtiyacın var. Bu yolu aparana ehtiyacın var. Bir təqvaya ehtiyacın var. Bir böyük bir ruhiyə ehtiyacın var. İki, digər günahdan çəkinməlisən. Üstə gəldi, haqqın nası kənara qoymalısan ki, bu yolu gedəsən. Yoxsa haqqın nasla bu yolu necə gedəcəksən? Çox ağır. Üç atdım, dayandın. Dayandın, karvan getdi. Karvan da dayanmır. Bu kimin kervanıdır? Biraz önce ayet dedim, baxın, siddiqlərin kervanıdır, peyğəmbərlərin kervanıdır, salihlərin kervanıdır, şəhidlərin kervanıdır. Bunlar gedirlər, bunlar mənə gözləyən deyirlər ki, bunlar niyə görə mənə görə qalmalıdırlar ki, deyirlər, tez gəl, çatdır özü. Əslində tövbə də ki, var, insan tövbə eləyir, ha. Elə bir ki, məsələn, bir dənə bir kervan belə maşın gedir, nəzərə alın, rayona gelirlər də. O maşınlardan özə çatmadılar filan saatda, tutaq ki, kişidə. O maşınlardan birinin nə oldu? Bir xarab oldu neysə, təkəri məsələn apardırdı. O bilər de, biz gedirik, sən 80-dan gedirik, gəl çatdırıyoruz. Niyinə? Tez düzəltdir, gəl. Bu niyinə məlidir? Bu tez düzəldən kimi daha sürətlənməlidir ki, geçsin, yetişsin, çatsın olaraq. Düz deyil. Yəni, tövbə edən insan daha çox çalışmalıdır. Geçsin, çatdırsın özünü karvana. Tövbə bu deyil, daha Allah mənim boyu yatım. Tövbə edin, da hərəkət eləyə. Ona görə əziz Allahımız Quran-ı kərimdə deyir, sariyo, sürətlənin, asla geyirsiniz. Sariyo, sürətlənin. Başqa bir ayda bu, sabiqo, sibqət edin, yarışın. Hərəkət edin, dayanmıyor. Bir ayda bu, firru, qaçın, dayan, bu gedişin, bir asla gedişin, hara gedişin sən? Bu karvan gedir. Ömür də 70 il. Ah, min qilləti zat və boğdu səfər, səfər də uzun. Bu, sirat-əl-müstəqim budur. Deməli, bu sirat-əl-müstəqimdə hərəkət eləmək üçün nələrsə var tərk eləməlisən, nələrsə var etməlisən. Çox təəssüf olsun, insanlar ən çox verdiyi sual, mən nə edim ki, filan məqama yetişim? Az belə sual verir, mən nə etməyim ki, filan məqama yetişim? Nələrsə tərk eləməlisən? Tərk edə bilməsən, icrad edə bilmərsən. Birinci, tərk mühümdür. Fikir versiniz, Ramazan ayı, oruc tərklərdən ibarət. 30 gün tərk, 30 gün tərk, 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 tərk. Niyə? Ruh güclənir, ruh qüdrətlənir ki, onu icrad eləyə bilirsən. Mövzu böyükdür. Əslində, sirat-əl-müstəqim neçə dəmə veriliş? Bunun haqqında danışmaq olar. Yəni, həqiqətən bu sirat-əl-müstəqim haqqında çox danışmaq olar ki, amma mən konspekt elədim də, indi mən vaxtımızı elə bilərəm, yekunlaşıram. Konspekt elədim ki, sirat-əl-müstəqim elə buradadır. İnsan bu sirat-əl-müstəqimdə hərəkət etmək istəyirsə, müəyyən maniyələr var, tərk etməli, müəyyən boyuna düşənlər var ki, icra eləməli və bu sirat-əl-müstəqimdə hərəkət edənlərin arxasından getməli. Bu bizim konspekt, ehdina sirat-əl-müstəqimdə bu. Allah inşallah. Çox gözəl, bəli. Hacı, adətən belə götürəndə zəhinlərdə, bayaq da dedim, qısa olaraq, zəhinlərdə ilə yayır, sirat, bəli, sirat-ı haqq, və sirat-ı həq, və mizan-ı həq, bundan işimiz yoxdur, təbii ki, haqdır bunlar, olacaqdır. Amma onu düşününcə, yəni orada necə keçəcəm, nazi, tükdən nazi, filan və s. bu məsələlərə köklənincə, bunların üstündə qalınca, yəni oranı təsəvvür edirsən, həqiqətən necə olacaq, yıxılacam oradan, düşəcəm orada qırqazanın üstünə, bəziləri indi belə düşünür də, yəni cəhənnəmin bir qatına düşəcəm filan. Amma siz demiş də, birinci buradan başlayır da, buradan necə keçirirsən, buradan necə yaşayırsan və oradan, belə deyək də, haradasa buradan
bu işleri görenden sonra, bunlara emel edenden sonra artık zaten orada elimizden bir şey gelmir de. Düzdü mü? Ben, yani orada ben attığımı necə atacağım ki düşmeyeyim falan. O artık senliği değil. Artık orada, burada sıratta olmuşsansa, doğru yolda, kısa netice. Doğru yolda olmuşsansa artık orada sen... Orada da o yoldasın. Orada da o yoldasın. Korkmayasan ki oradan birden yıkılıp düşersen. Bəli, bu cür değil. Biz sizin deyin. İnsan bazı vaxtlar görsünler, yuxuda bazı işler görür. Görür de mesela. Mesela gelir falan yere. Özün yuxudan ayılandan sonra... Deyir ki, mən istəmirdim, axı, məsələn, gedim də o yuxuda, məsələn, filan mədisə misal üçün, amma getdim. Bilsən, yuxu nə yaşamırsansa gündəli, adətən onlar təzahür edir. Orada da, məsələn, mən bunu etməyim, əl-yom yomul əməl, qədən yomul hesab. Bugün əməl gündə, sabah hesab kitab gündür. Bugün necə yaşamışıqsa, sirat elə buradadır da, hərəkət elə, orada da sirat öz yerində. Burada əgər büdürəməmişəmsə, orada da büdürəməyəcəm. Burada sürətli getmişəmsə, orada da sürətli geyəcəm. Bunlar hamısı həqiqətdir, yəni bunlar, yəni qiyamət bir dənə ilə qısa deyir, Allah Quran-ı Kerimdə dünyanı, ahirəti bənzətməsi var. Dünyanı deyir, zahir adını qoyur, ahirətin adını batin qoyur. Ahirət dünyanın görünməyən tərəfidir, dünya ahirətin görünən tərəfidir. Düzü gəyib görəcəyik ya orada ahirətində. Yəni dünyanı, ahirəti bir-birindən ayırma. Bir nəfər gəldi məsumlardan birinə dedi, cənnətə nə vaxt gedəcəyik? Dedi, cənnətdə sən dedi, necə dedi, mənlən səndə. İnsan elə indi də cənnətdədir, indi də cəhənnəmdədir. İnsan günah eləyəndə indi yanır. Özünün xəbəri yoxdur. Ona Quranda baxın, deyir ki, onlar ki yetimin malını yiyirlər, İnnəmə yəqulu fi butunihim naran. Onlar elə indi yiyirlər, od yiyirlər, indi yanırlar, özlərinin xəbəri yoxdur. Təttəliyo, ələl əfidə, Quranda ayı var, qəlbləri yanır oddan. Biz neyə bənziyir? Görsən ki, bir insanın taqqiyyəti ilə əlvi kesməliyik, başqa yolu yoxdur. Da indi bir həddə yetişib. Keydici iğnə vururlar. Keydici vuranda nə olur? Kesilir, heç hissələmir. İğnən ağırlığı gedəndə nə olur? O təsir gedir, ağır gəlir. Ağrı təsir gedəndən sonra gəlir. Yoxsa ağrı əvvəldən var idi, hiss eləmirdim. Ağrı əvvəldən var idi, sadəcə keydici iğnə vurmuşdan hiss eləmirdim. Elə ki, keydici iğnə getdi, o ağrını hiss elədim. Günah eləyəndə indi ağrıysan. Sadəcə dünyanın qəfləti, o hissiyatımız keymiş sanki. İnsan öləndə o təsir getməyə başlayır. Təsir gedəndə, yoxsa ki, ağrıyırsan, yanırsan, odun içindəsən, özün xəbəri yoxdur. Qiyamət belə bir vəziyyətdir. Bəli. O qədər gözəl izah idi, hacı. Mən sizə minnətdaram. Çox sağ olun. Var olan, yaxşı ki, gəldiniz. Valla, o qədər lazım mövzudur, o qədər zəruri bir şeylərdir bunlar. Bunları bilməlidir, hər bir kəs bilməlidir. Və əsasən də müsəlman bu məsələləri bilməlidir. Ya mütaliyə əsasında, ya xətiblərə, məscid imamlarına, ilahiyyatçılar, islamşünaslar sizin kimi. Yəni, bu alimlərə qulaq asmalıdırlar, dinləməlidirlər. Və oxumalıdırlar özləri də. Bəzən olur, müsahibə alırlar, sizdə rast gəlir sizdə. Cəmaatdan küçədə, orada-burada sorğu keçirirlər. Baxırsan ki, elementar bir müsəlmandır, amma bilmir. Yəni, bu məsələləri bilmir. Bu, ürək ağrıdan bir məsələlər. Təəssüf olsun. Çox təşəkkür edirəm sizə. Mən sizə təşəkkür edirəm. Allah razı olsun. Çox sağ olun. Var olun. Əziz və möhtərəm izləyicilər, hər həftənin cümə axşamı bizi izləməyi unutmayın. Allah hər birinizə yar olsun. Sağlıqla qalın.